Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 10:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Tural Məmmədli təqdim edir. Salam, əl vaxtınız xeyir, hörmətli izləyicilər. ASTV xəbərin saat 10-a olan buraxılışını təqdim edirik. Ən son və dəqiq məlumatlarla qarşınızdayıq. Kəlbəcər və Tovuz istiqamətlərində mövqeylərimiz atəşə tutulub. Oktyabrın 3-ü axşam saatlarında və 4-ü gecə ərzində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Subatan, Yuxarı Şorça və İstisu, Tovuzqala rayonunun Çınarlı və Kolagir yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Zivel, Zəylik və İstisu, Tovuz rayonunun Ağdam və Qaralar yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan istifadə etməklə intensiv atəşə tutub. Azərbaycan ordusunun qeyd olan istiqamətlərdə dislokasiya olunan bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Bildiririk ki, vəziyyətin məqsədyönlü şəkildə gərginləşdirilməsinə görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. 2020-ci il sentyabrın 27-sində Azərbaycan ordusunun mövqeylərinin və yaşayış məntəqələrinin Ermənistan silahlı qüvvələri tərəfindən iri çaplı silahlar, mina atanlar və müxtəlif çaplı artilleriya qurğuları vasitəsilə intensiv atəşə tutulmasına cavab olaraq ordumuzun əks hücum əməliyyatı oktyabrın 4-də də bütün cəbhə boyu davam edirdi. 2 il əvvəl bugün Cəbrayıl şəhəri, eləcə də rayonun Şükürbəyli, Çərəkən, Daşkəsən, Horovlu, Mahmudlu, Cəfərabad, Yuxarı Maralyan, Dəcəl və Karxulu kəndləri düşmən əsarətindən azad edildi. Oktyabrın 4-də Cəbrayıl istiqamətində düşmənin xeyli sayda silah sursatı, döyüş və avtomobil texnikası da hərbi qənimət kimi ələ keçirildi. Bugün həm də vətən müharibəsi dövründə Gəncə şəhərinin Ermənistan silahlı qüvvələri tərəfindən ilk raket hücumuna məruz qalmasından 2 il ötür. 2020-ci il oktyabrın 4-də səhər saat 10 radələrində ermənilərin atdığı raketlər Azərbaycanın ikinci ən böyük şəhərində mülki yaşayış məntəqəsinə, o cümlədən sakinlərin yaşadığı iki mərtəbəli binaya, həmçinin fərdi yaşayış evlərinə düşdü. Nəticədə bir mülki şəxs Əliyev Tunar Qoşqaroğlu şəhid oldu, 32 mülki şəxs isə yaralandı. Yaşayış evləri ilə yanaşı mülki infrastruktura və qədim tarixi tikillərə də ziyandaydı. Ermənistanın bu raket hücumu müharibənin getdiyi Qarabağ bölgəsindən kənarda edilən ilk ciddi hücumu idi. Vətən müharibəsi dövründə Ermənistan silahlı qüvvələri tərəfindən Gəncə şəhərinə ümumilikdə 5 dəfə raket və ağır artilleriya ilə hücum edilib. Nəticədə 26 nəfər şəhid olub, 175 nəfər yaralanıb, şəhərdə yerləşən mülki infrastruktur obyektlərinə, nəqliyyat vasitələrinə külli miqdarda ziyan dəyib. Hörmətli izləyicilər, indi biz Gəncəyə bağlanırıq. Əməkdaşımız Xaliq Qurbanlı 2 il əvvəl təxminən bu dəqiqələrdə raket mərmisinin düşdüyü Əziz Əliyev küçəsindədir. Salam Xaliq, hər vaxtın xeyir, buyur, sözü sənə ötürürük. Salam Tural, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayıram. Bəli, qeyd etdiyiniz kimi 44 günlük vətən müharibəsinin oktyabrın 4-də səhər saat 10 radələrində təxminən Ermənistan silahlı qüvvələri Qarabağımızda aparılan hərbi əməliyyatlardan kənara çıxaraq, təxribata əl ataraq ölkəmizin ikinci ən böyük şəhərini hədəf seçib. Təbii ki, məqsəd Ermənistan silahlı qüvvələrinin cəbhədə Azərbaycan əsgəri ilə bacarmadığını bir daha ortaya qoyaraq məhz mülkü əhalini hədəf seçməklə, şəhərlərimizi bombalamaqla insanlarımız arasında bir təşviş yaratmaq idi. Təbii ki, düşmənin bu çirkin niyyəti yenə də baş tutmadı və bu il elə bu saat biz Gəncədə Ermənistan silahlı qüvvələri tərəfindən oktyabrın 4-ü saat 10 radələrində şəhərin Əziz Əliyev küçəsinə atdığı ilk raket zərbəsi düşən ərazidəyik ki, burada da hadisənin canlı-canlı görürsünüz. Məhz Ermənistan tərəfinin mülki insanları hədəf seçməsi nəticəsində bu əraziyə düşən
raket nəticəsində vətəndaşlarımıza məxsus olan mülklər tamamilə darmadağın oldu. Bir nəfər mülkü vətəndaşımız Tunar Əliyev məhz bu ərazidə şəhidlik zirvəsinə ucaldı. Bu evlərdən birində yaşayan Pərvin xanım hər iki gözünü itirdi və digər 36 nəfər, içində 6 uşaq olmaqla 36 nəfər mülkü vətəndaşımız müxtəlif dərəcəli bədən xəsarətləri aldı. Ümumilikdə bu erməni terroru bununla sonlanmadı. Oktyabr ayının 4-ü saat 12 radələrində də şəhərin digər ərazisi olan Əziz Əliyev küçəsinə də endirilən raket zərbəsi nəticəsində vətəndaşlarımıza məxsus olan evlər yenə də zərər görür. Yəni Ermənistan tərəfi yenə də vətəndaşlarımızı hədəf seçir mənfurcasına və bununla da Gəncədə terrorun təməli atılır Ermənistan Silahlı Qüvvələri tərəfindən və bu çox təəssüf üstündən qeyd edək ki, bu terror hadisəsi davamlı olur və oktyabr ayının 17-sinə qədər Gəncə şəhəri bir neçə dəfə Ermənistan Silahlı Qüvvələrinin ağır artilleriya eləcə də qadağan olmuş balistik raketlərinə turş gəlir. Nəticədə 26 din sakin həyatını itirir və 150-dən artıq şəhər sakini isə müxtəlif dərəcəli bədən xəsarətləri alır və şəhərin infrastrukturuna ciddi şəkildə ziyan dəyir. Ancaq bunlar heç də gəncəliləri qələbə əzmini sındırmağa atılmış bir addım idi mənfur düşmən tərəfindən. Ancaq təbii ki, Ermənistan tərəfi, Ermənistan silahlı qüvvələri buna nail olmadı. Bütün bu dağıntılara, bütün bu tələfatlara baxmayaraq, gəncəlilər həmişə Ali Baş Komandanın eləcə də şanlı zəfər yazan ordumuzun arxasında oldu və gündə cəbhədən gələn qələbə xəbərlərini eşitməklə daha da ruhlanırdılar və yenə də qeyd edim ki, bu kimi çirkin niyyətlər heç də bizləri qorxutmadı və bizlər daim ordumuzun və Ali Baş Komandanımızın ətrafında daha da sıx birləşdik. Bizdən hələ ki, bu qədər. Buyurun, sözü yenidən sizdə, Tural. Təşəkkür edirik Xaliq məlumatlara görə. İzləyicilərimizə də xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Xaliq Qurbanlı idi. Prezident İlham Əliyevin 25 iyun 2021-ci il tarixli fərmanı ilə yaradılan vahid əlaqələndirmə mərkəzlərində ötən dövrdə 56 mindən çox şəxsə xidmət göstərilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən xəbərə görə, mərkəzlərdə şəhid ailələrinin üzvləri, müharibə ilə əlaqədar xəsarət almış hərbi qulluqçular və əlilliyi müəyyən edilmiş şəxslərə əmək, məşğulluq, sosial müdafiə, tibbi sosial ekspertiza və reabilitasiya, müalicə, müayinə və digər xidmətlər təqdim edilir. Hazırda Bakı şəhərindəki və Abşeron rayonundakı DOST mərkəzlərində, həmçinin Gəncə şəhərində Masallı, Ucar, Şəmkir, Qusar və Salyan rayonlarında ümumilikdə 48 rayon və şəhər üzrə xidmət göstərən 11 vahid əlaqələndirmə mərkəzi fəaliyyət göstərir. Bu mərkəzlərdə 53 qurum üzrə 26 istiqamətdə xidmətlər bir pəncərədən operativ və şəffaf vətəndaş məmnunluğu prinsipi əsasında təqdim edilir. Sosial xidmət müəssisələrinin bir qrup sakini Şuşaya səfər edib. Əməkdaşımız Ruslan Həsanovun bu barədə sujeti var. Sosial Xidmətlər Agentliyinin tabeliyində Bilgəh qəsəbəsində yerləşən ahıl şəxslər üçün sosial xidmət müəssisəsinin 20 sakini ilə birlikdə Şuşaya yola düşdük. Sosial işçilər, tibb xidməti işçiləri də bizimlədir. Yəni bildiyiniz kimi ahıllar evində ahıllarımız hər cür sosial reabilitasiya tədbirləri və tibbi müayinələr, tibbi müalicələr həyata keçirirlər. Bu səfərdə də həm sosial işçilərimiz, həm də ahılları müşahidə edən həkimlərimiz, tibb işçilərimiz də onları müşahidə edirlər ki, onlar da yəni səfərdə qayğı ilə əhatə oluna bilsinlər. Nəyə görə həkimimiz buradadır? Ahılların sağlamlığı üçün. Artıq bir qədər vaxtdır ki, yol gəlirik. Yəni müraciət oldu mu heç özünü kimsə pis hissedir? Şükür olsun ki, hələ ki müraciət olmayıbdı. Hər kəs özünü yaxşı hiss edir. Bir neçə saatdan sonra Füzuli rayonunun Əhmədbəyli kəndinə çatdıq. Yolumuza davam edirik. Bir qədər sonra ahıllarımız görmək arzusunda olduqları Şuşaya qovuşacaqlar. Hazırda Zəfər yolu ilə erməni vandallarının 30 il ərzində xarabalığa çevirdiyi Füzuli rayon ərazisindən keçirik. Terrorçuların vaxtilə ərazilərimizdə törətdikləri bu vandallıq nümunələrini ahıllarımız ürək ağrısı ilə seyr edirlər. Yolumuzu maraqlı etmək, təəssüratlarla tanış olmaq üçün onlarla həmsöhbət oluruq.
Hazırda Füzuli'nin mərkəzindən keçirir demək olar ki. Nə hisslər keçirirsiniz, nə düşünürsünüz? Çox ağır hisslər keçirirəm. Birinci, mən bu Füzulidə 2-3 dəfə olmuşam sovet vaxtı, 70-ci illərdə, 80-ci illərdə. İndi bu Füzulini belə görəndə ürəyim ağrıdı. Amma bir üç tərəfdən də şad oluram ki, biz öz torpağımıza, biz Şuşamıza gedirik, biz Laçına gedirik. Rəfiqə xanım isə 4 ildir ki, sosial xidmət müəssisəsində qalır. 70 yaşı var. Həyatında Şuşaya ilk səfəridir. Bugün o, reallaşan arzusunun sevincini yaşayır. Leyla xanım Əliyeva gələndə, mən ondan xahiş elədim ki, Şuşaya bir də Xudafərinə getmək istəyirəm. Dedik ki, baş üstə indi bizim agentlik təşkillədi, o tapışırmışdı. Getdik, bu da mənim xahişim yerinə getdi. Evlər dağıdı evlər. Belə insaniyyət olmaz. Bu insana layiq hərəkət döyür. Yolda yəqin müşahidə elədiniz, bizim anaman əməkdaşları yolları minalardan təmizləyirdilər, ətraf əraziləri. Onları da gördünüz yəqin ki. Sağ olsunlar, valla bizim onlar... Bizim nətərdə də qurur hissi keçirdirik biz onları görəndə. 1990-cı ildə Şuşadan reportaj hazırlayan Lina Trafimova isə indi özü reportajımızın qəhrəmanıdır. İxtisasca jurnalist olan müsahibimiz üçün ərazilərimizin dağılmış vəziyyətini görmək olduqca ağırdır. Nə hisslər keçirdirsiniz? Çox belə pis. Ona görə ilə dağıdıblar, cəmatı öldürüblar. Çox cəmat öldürüblar. Elədir. Adam pis olur. Şuşaya gəldinsə, Cıdır düzünü ziyarət etməmək mümkün deyil. Ahıllar evinin sakinləri ilə birgə hazırda biz Cıdır düzündəyik. Bu ziyarətin tamamında isə Vaqifin məqbərəsi ziyarət olunacaq. Qonaqlar Şuşa qalasına da baş çəkiblər. Xidmət müəssisəsinin sakinlərinin Şuşa şəhəri ilə tanışlığı davam edəcək. ASTV xəbər efirdədir. Ukraynada müharibə davam edir. Ölkə prezidenti Volodymyr Zelenski daha bir neçə yaşayış məntəqəsinə nəzarətin bərpa edildiyini bildirib. Ukraynanın raket qoşunları və artilleriyası son sutka ərzində Rusiyaya məxsus iki komanda məntəqəsini, iki silah sursat ambarını, bir hava hücumundan müdafiə obyektini, canlı qüvvə, hərbi texnika və silahların cəmləşdiyi 12 ərazini və digər 5 mühüm hədəfi vurub. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə son sutka ərzində Ukrayna qarşı tərəfə 22 aviasiya zərbəsi indirib. Ukrayna tərəfinin Xersonun şimalı və liman istiqamətində əhəmiyyətli irəliləyişə nail olduğu bildirilir. Yeri gəlmişkən, Volodymyr Zelenski ənənəvi video müraciətində Ukrayna ordusunun ötən gün ərzində daha bir neçə yaşayış məntəqəsini azad etdiyini bildirib. Eyni zamanda Ukrayna lideri konkret yaşayış məntəqələrinin adını çəkməyib və hansı ərazilərdən danışdığını açıqlamayıb. Zelenski Rusiyanın nəzarətində olan ərazilərdə qalanların hamısının casus olmadığını diqqətə çatdırıb. Bizim yanaşmamız həmişə aydın və ədalətli olub və belə də qalır, deyə Zelenski bildirib. Bir şəxs işğalçılara xidmət etməyib və Ukraynaya xəyanət etməyibsə, belə bir insanı kollaborant hesab etmək üçün heç bir əsas yoxdur. Bunlar elementar məsələdir, deyə Zelenski əlavə edib. Xavər Əliyev, Rövşən İlyasov, ASTV Xəbər. Bakıda Almaniya Federativ Respublikasının milli bayramı Alman Birliyi günü qeyd olunub. Ölkələrimiz arasında müsbət istiqamətdə irəliyən əlaqələrdən və tərəfdaşlıqdan bəhs edən Almaniyanın ölkəmizdəki səfiri Ralf Hörlemann Azərbaycanın Almaniyanın Cənubi Qafqazdakı ən vacib ticarət tərəfdaşı olduğunu xüsusi qeyd edib və gələcəkdə də bu tərəfdaşlığın daha da genişlənəcəyinə əminliyini bildirib. Azərbaycanın Almaniyalı bütün sahələrdə əlaqələrinin genişləndirilməsinə maraqlı olduğunu qeyd edən Energetika Naziri Pərviz Şahbazov bildirib ki, ötən il iki ölkə arasında ticarət dövriyyəsinin həcmi 57% artmaqla 1,3 milyard dollara yaxın olub. Qeyd edək ki, 3 oktyabr 1990-cı ildə Şərqi və Qərbi Almaniya rəsmi olaraq yenidən birləşib və bununla da 4-10 illik ərzində davam edən Almaniyanın bölünməsinə son qoyulub. "32 il bundan öncə iki Almaniya birləşdi. Soyuq müharibənin bitməsi ilə biz yeni dövrə qədəm qoyduq. Bu il həm də Azərbaycan və Almaniya arasında diplomatik əlaqələrin qurulmasının 30 illiyini qeyd edirik. Bu illər ərzində iki ölkə arasında əməkdaşlıq daha da möhkəmləndi. Əminəm ki, növbəti illərdə əlaqələrimizi bütün sahələrdə genişləndirib inkişaf etdirəcəyik."
Bu saat olan son məlumatları təqdim etdi. Növbəti buraxılışlarımızda daha hansı mövzular gündəmdə olacaq bu barədə? ASTV Xəbərin Xəbər Mərkəzindən bizimlə birbaşa bağlantıda olan həmkarımız Səkinə Hacıyeva məlumat verəcək. Salam Səkinə, sabahın xeyir, buyur məlumatları səndən eşidək. Tural salam, sabahın xeyir olsun tamaşaçılarımıza salamlayırıq. Ölkənin əsas xəbər mərkəzindən ən son gündəm xəbərlərini diqqətinizə çatdıracağıq. 2 il əvvəl məhz bugün elə bu saatlarda Erməni Silahlı Qüvvələri Azərbaycanda mülki əhalini hədəf alaraq Gəncə şəhərinə raket zərbələri endirdilər. Bugün məhz həmin günə qayıdacaq, həmin hadisələri bir daha xatırlayacaq. Manqolustanın Noğman Vadisində 2-ci Göytürk dövlətinin yaradıcısı, qurucusu İltəriş Qutlu Xaqana məxsus yazılı daş kitabə aşkarlanıb. Türk dövlətləri üçün bu hadisə doğrudan da çox əhəmiyyətlidir və qeyd edim ki, Türk dövlətləri təşkilatına üzv olan ölkələrin hər birində bu yazılı kitabənin təqdimat mərasimləri keçirilir ki, bugün də Bakı Dövlət Universitetində daş kitabənin təqdimat mərasimi keçiriləcək. 2-ci Beynəlxalq Kitab Sərgisi sabahdan İtibarən ölkəmizdə fəaliyyətə başlayacaq. Bugün isə mətbuat konferansı keçiriləcək. Əməkdaşlarımız mətbuat konferansında iştirak edəcəklər və kitab sərgisində bizi nələr gözləyir, hansı maraqlı məqamlar olacaq, hansı yazarların kitabları satışda olacaq. Bax, bununla bağlı da ətraflı məlumatları çatdırmağa çalışacağıq. Kitab sevərlər ASTV xəbərin növbəti buraxışlarını nəzərdən qaçırmasınlar. Qeyd edək ki, Abad Həyat növbəti bir Abad Həyat bugündən istifadəyə veriləcək paytaxtda və bundan sonra hansı ünvanlarda həyatların restorasiyası, yenidən qurulması nəzərdə tutulub. Bax, bunu öyrənəcək. Ümumiyyətlə, sakinlərin hisslərini, həyəcanlarını, təəssüratlarını birbaşa kameramızın gözü ilə çatdırmağa çalışacaq. Ahıllar evinin bir qrup nümayəndəsi Şuşadadır. Artıq onlar 2 gündür ki Şuşadadılar və onların da təəssüratlarını əməkdaşlarımız çatdırmağa çalışacaq. Azərbaycanda qaz hasilatı artırılacaq. Avropanın artan tələbatı qarşısında Azərbaycanda qaz hasilatının artırılması nəzərdə tutulur. Əməkdaşımız Əli Rızayev BP Azərbaycanın vitse-prezidentindən eksklüziv müsahibə alıb və bu müsahibəni də ASTV Xəbərin növbəti buraxılışlarında izləyə biləcəksiniz. Təbii ki, sosial məsələlər yenə də gündəmimizdə olacaq. Əməkdaşlarımız istər bölgələrdə, regionlarda, istər paytaxtda baş verən ən son sosial xəbərləri də sizə çatdırmağa çalışacaqlar. Araşdırma sujetlərimiz, reportajlarımız olacaq və təbii ki, dünya gündəmi də birbaşa nəzərimizdə olacaq və Ukraynada davam edən müharibə ilə bağlı canlı bağlantılarımız olacaq. Əməkdaşımız Amalalı Şarlı Ukraynada baş verən ən son məlumatları diqqətinizə çatdıracaq. İranda yaşanan son vəziyyətlə bağlı da məlumatları ötürməyə çalışacağıq. Odur ki, ASTV xəbər axtarışında əməkdaşlarımızın hər biri sizə ən son məlumatları çatdırmaq üçün buradadır. Gözünüz ASTV xəbərdə olsun. Növbəti buraxılışlarda görüşənə dək hələlik. Təşəkkür edirəm Səkinə. Hörmətli izləyicilərimiz, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Səkinə Hacıyeva idi. Elə onun da qeyd etdiyi kimi ASTV xəbər növbəti buraxılışlarda da ən son məlumatları çatdırmağa çalışacaq. Hələliksə, hörmətli izləyicilər, biz bu buraxılışımızı yekunlaşdırırıq. Qeyd edək ki, saat 10:30-dan etibarən kanalımız vasitəsilə Gün Başladı proqramında baxa bilərsiniz. Saat 12-də sizinlə yenidən görüşəcəyik. Hələlik.